Ali Məhkəmənin bugün keçirilən plenum iclasında Real sədri İlqar Məmmədovun cinayət işi üzrə şikayətə baxılıb. Qərara əsasən İlqar Məmmədov barəsindəki cinayət işində bəraət verici əsaslarla xitam verilib. Mənəvi zərərə görə İlqar Məmmədova 234 min manat təzminat ödəniləcək. İlqar Məmmədovun vəkili Fuad Ağayev faktı təsdiqləyib. Qeyd edək ki, İlqar Məmmədov 2013-cü ilin yanvar ayının 24-də İsmailidə baş vermiş kütləvi ixtişaşların təşkilinə dəyit tam olunub.